dinləyiciləri. Bugün biz Astara'dayıq və həftə sonu üçün sakit, gözəlliklərlə dolu bir məkan seçmişik. Yaşılgöl istirahət mərkəzindəyik. Əgər siz də həftə sonunuzu maraqlı güşədə qeyd etmək istəyirsinizsə, keçirmək istəyirsinizsə, bu məkan tam sizə görədir. Videonu son qədər izləyin və hər hansı bir suallarınız varsa fikirlərinizi bölüşün. Salam dostlar, hər birinizi salamlayıram. Qeyd edildiyi kimi biz hazırda Astara'dayıq. Astara rayonu Səncərədi kəndində. Daxil oluruq biz Yaşıl Göstərahət Mərkəzinə. Nəyə görə buranın adı Yaşıl Göstərahət Mərkəzi? Burada təbii bir göl var. Elə demək olar ki, istirahət mərkəzi göl kənarında yerləşir. Biz istirahət mərkəzi haqqında sizə tam çəkib ətraflı məlumat verəcəyik. Yəni burada çalışırlar, nahar eləyək, hazırlaşırıq, nahar eləyək. Və burada bildiyimə qədər qalmaq üçün kateclər də var. Ümumi tam mənada sizə bu istirahət mərkəzini maksimum dərəcədə tanış edəcəyiz. Deməli, hazırda daxil oluruz belə köprü düzəyli bir yolla. Burada maşın yolu, maşınlar da içəri buraxırlar. Yəni piyada da keçə bilərsiniz. Artıq istirahət mərkəzinin ərazisindəyik biz. Mən buradan maraqlandım. Səncərədi kəndidir bura. Yerli sakinlərin dediyinə görə Səncər adında sərkərdə olub. Onun adını daşıyır bu kənd. Di də talış dilində kənd deməkdir. Ona görə kəndin adı da Səncərədi olub. Burada doğrudan da cənnət kimi bir məkandır. Havanın temperaturunun çox isti olmasına baxmayaraq, burada gölün küləyi adama sərinləndirir. Demək ki, huzur verir burada adama, çox sakit idi. Şəhərin səs küyündən gəlib burada dincəlməyin, bir neçə gün qalmanın öz yeri var. Artıq demək olar ki, çatırıq istirahət mərkəzinin həyətinə. Buralar çox gözəldir, doğrudan da görün necə gözəl güllərdir həyətində. Deməli, bizim sağımızda göldür. Elə demək olar ki, gölün başına fırlanırıq. Desək daha düzgün olar. Quşların səsini yəqin keşidirsiniz. Sol tərəf parkovkadır, burada maşın saxlamaq üçün yerdir. Onun yanında da yeməkxanasıdır, qapalı yeməkxanadır. Həm də bufetidir buranın. Burada doğrudan da maşınlar saxlamaq üçün kifayət qədər yer var. İndi biz daxil olub, yemək sifariş eləyib və sizə çəkilişi davam edəcəyik. Deməli dostlar, bizdə burada menü yox idi, biz yeməkləri soruşduq, əsasən burada kebablar idi, kebablar 5 manat idi, sonra bastırma, dana bastırması var idi, dana bastırması 6 manata, biz toyuq məsləhəti gördülər, toyuğun qızartması da olur, tabakası, biz tabakasını sifariş elədik, o da bu formada gəldi. Kartuşka ilə bir yerdə qiyməti 15 manat. Bundan başqa burada balıq yeməkləri də var. Əsasən sazandır. Sazan kilosunu pişirib gətirirlər. Kilosu 14-15 manat. Və qızıl balıq 25 manat. Burada hələ ki, bugün olan menü bunlardır. İndi biz stola əyləşib yeməyimizi yiyib. Sonda daha yeməyin dadı barədə. Və sonda qiymətlər gələndə
qiymətləri barədə sizə son yekun qiymət barədə sizə məlumat verəcək. Göldə olan balıqlardır. Çörək ətraf gəlirlər. Çox böyük balıqlardır maşallah. Əziz izləyicilərimiz, biz artıq günorta yeməyimizi yedik. Hesabımız da 25 manat gəldi. Çox münasibdir qiymətlər. İndi digər hissələri də çəkib sizinlə bölüşürük. Besedkaların hər biri bu formadadır, gölə doğru çıxıqdır. Gölün tam üzərində yerləşir. Gölün də mənzərəsi çox gözəldir. Ətrafında yaşıllıq olduğuna görə və çox güman gedibi də yaşıllıq olduğuna görə gölün suyu yam yaşıldır. Və doğrudan da çox sərindir. Göldən üzü besedka tərəfə külək vurur. Hər tərəf güllü çiçəklidir. Hər tərəfdə də fərqli ağaclar var. Çox gözəldir. Burada güllərdən, ağaclarda, meyvə ağacları da var. Yəni, hər tərəf fındıq, muşmula və digər ağaclar da eyni zamanda tərəvəzlər də əkilib. Bura kotecləri də var. İndi imkan olsa, boş yer olsa çəkib kotecin də daxilini çəkib sizə göstərərik və qiymətdən tanış edərik. Hələ ki, bir ərazini gəzək. Ərazi baxış keçirək sizlə bir yerdə. Burada uşaqların oynaması üçün belə kiçik bir görüşə də var. Gölün ətrafında gəzintiyə davam edirik. Burada bəzi tərəvəzlər də əkilib. Bu biber koludur. Bunlar badımcan köllarıdır. Bir kənd qızı olaraq hamısını tanıyıram. Bu isə pomidor köludur. Bəzi hissələrdə oturan qonaqlar olduğuna görə çəkib bölüşə bilmirik, amma bu hissələrdə besedkalar da çoxdur. Burada yaşıllığın içərisində kotejlərdən biridir. Ətrafında besedkası. Nar ağacı. Gölün ətrafında dairəvi şəkildə gedirik. Bəlkə getdiyim kimi əsasən sazan balıqlardır burada. Gəlib onları yemliyə edə bilərsiniz. Balıq tutmağa icazə verirlər. Sadəcə o şərtdə ki, həmin balığı təzədən özlərinə qaytarıb, ödənişlə bişirib yemək üçün istifadə edəsən. Başqa cür icazə verirlər. İndi biz iyun ayında gəlmişik bura. İyun ayında onları bu aylarda onların kürü tökmə vaxtıdır. Ona görə bu aylarda heç ona da icazə vermirlər.
Ümumlu hava olmasına baxmayaraq, gölün üzərinə gələn külək demək olar ki, ətrafdakı hər yeri sərinlədir. Bura yəni cənnətdir. Deyərdim, bəlkə də bu ağacın altındakı bu yer ən gözəlidir. Çünki çox sərindir. Həm də yanaşı bisetkalardan fərqli olaraq çox aralı yerləşir. Eyni zamanda burada böyüklərini de unutmayıblar. Böyüklər üçün belə yerlər cəlbedicidir. Gölün kənarındadır. Bu gölün digər istiqamətindən bisetkaların görünüşünü sizə təqdim edirəm. 4 bisetkası var. Biri böyük, üçü kiçik ölçüdədir. Çox gözəldir mənzərəsi. Dostlar, burada belə qayıq da var. Bilmirəm, istəyəndir, mən birini gördüm. Bundan da istifadə edə bilərsiniz göldə. Qiyməti yarım saat üçün 3 manatdır. İstirahət mərkəzində tək yay turistlərini yox, qış turistlərini də fikirləşirlər. Burada belə kapalı məkan da var. Qışda oturmaq üçün belə stullar var, hazırda onları yığışdırıblar. Və kabinetlər var. Kabinetin birinin içine daxil olun. Sizə göstərərik. Belə bir kabinetlər də var. Sadəcə hazırda yay ayı olduğuna görə stullardan bəzilərini çölə çıxarıblar. Həm də otaqlarda tam yerləşdirməyiblər. Amma havalar soyuq olduğu halda buralar daha gözəl bir formada. Səliqəyə salınır. Dostlar, söz verdiyim kimi sizə kotejləri də göstərəcəyik. Burada istirahət mərkəzində 3 kotej fəaliyyət göstərir. Bu birinci kotejdir, həm də ən böyük kotejdir. Bura 2 yataq otağı və 1 qonaq otağından ibarətdir. Daxil var kotejlərindir. Güllərin, çiçəklərin, yaşıllıqların arasında belə bir kotejlər. Güzel verir. Rahat, içeri. Kondisyoner de var, isitme, soyutma. Kondisyonerin hayatı kesilir. Bir de radyatörlerle, radyatör peçlerle. Bu yatak otağının biri. Bu da diğer yatağı otağı. Diğer bir ikinci kateze gedirek yakınlaşa oranı da çekeyim. Bunlar burası 3 nəfərlikdir. Belə bir kotejdir. Kondisioner, yenə də isitmə soyutma sistemləri var. Buranın qiyməti 70 manatdır. Səhər yeməyi daxil. Burada da yenə də kotejdə qalanlar üçün yerlənəcək və açıq havada stol da var. Bu da sonuncu, üçüncü kotejimizdir.
kotezdir. Buranın kıymeti 60 manatdır. Səhər yeməyi daxil. Videonun burasına qədər gəlmişsinizsə, siz bizim ən sevimli izləyicilərimizsiniz. Biz də çalışdıq ki, sizlər üçün bu məkandan, bu gözəl məkandan bütün görüntüləri təqdim edək. Siz də əgər videomuzu bəyəndinizsə, videomuz ümumilikdə sizin üçün faydalı oldusa, sizdən xahiş edirəm ki, videonu bəyənəsiniz və digər insanların da qarşısına çıxmağına səbəb olasınız. Çünki videomuza daha çox bəyəni gəldikcə keşfətə düşür və bu bölgədən məkanları axtaranların qarşısına daha çox, daha tez çıxır. Sağ olun dostlar, özünüzdə müğayyət olun, həmişə xoş günlərdə, istirahətlərdə olun. Oça qaldı istirahət mərkəzinə. Buranı çox bəyəndik. Həqiqətən çox gözəl, səliqəli yerdir. Yeməklərinə söz ola bilməz. Şəraiti də pis deyil. Hər şey tam ürəyimizdədir. Bugünlük bu qədər. Qeyd etdiyim kimi bəyəndisə videonu bəyən tuşuna basın. Və digər videolarımızı izləməyi, digər bölgələrdəki videoları, bu səhvədə olan videolarımızı izləməyi unutmayın. Bugünlük bu qədər. Və sonda da bu gülü xanım izləyicilərim üçün çəkirəm.